Buradayım, buradayım. Yok. Aa, oradan gelsen. Yine çipsen diyen gaga, hazırsan. Aynen poştan geldim. Mahmet'e geldi. Aha. Aşkımla geldi. Aa. Sen onu yakı bilsen ki, ben sende ne okuyabilirim, ne yazabilirim. Ha, onu yakışı bilirim. Ha. Onu ben okudana kadar. Problem yoktur, problem yoktur. Tersik gözle de okumamıştın kalaş gözle. Yakışı. Al bu şakla. Koca örümceğe. Nerede o? Bu pamuktu. Bunu kulağına takayım. Ama okuyandan sonra diyeceğim sebebini. Bu hiç yok. Yakışı, yakışı. Pambıq get beynimə çatdı. Bu nəsədir? Nə? Nə deyirsən? Hə, heç nə, əla. Oxu, amma oxu, oxu. Salam, Natiq, aşkım mənim, ürəyim. Telefonumu dədəm tutub qırıb. Ona görə mən sənə məktub yazmışam. Mən səni çox sevirəm. 10-15 günə mən gələcəm Gəncəyə. Gələndə inşallah həmişəki yerdə görüşərik. Səni çox sevirəm, özünə yaxşı bax, hörmətlə, Mətiş. Öpürəm yazıq. Ay sağ ol qadana, sağ. Və yaxşı, bu pambığı niyə taxdın? Hə, bu pambığı ona görə taxdım ki, o ya oradakı... Bən eşitmirəm, hə. Pambığı niyə taxdın? Hə, bu pambığı ona görə taxdım ki, orada yazılanları eşitməyəsən deyə. Ona görə ki, bu məktub özəldir, şəxsidir, mahiddir. Ona görə istəmirəm ki, məndən başqa kimsə eşitsin. Başa düşərmi? O gün sən qulağına taxdım. Gördün mü?